Soruşun məndən görün nə yiyirsiniz bu 6 ayda. Nə əziyyətlər çəkdiniz? Balalarım 8-də durur. 12-də yatır. Yoxdurlar evdə. Anaları xəstə. Böyük oğlum qan saçmazlığından əziyyətlər çəkibdi. Büyün əziyyət çəkir bizdən ötürü. Mən nətər özümə bağlı deyindim. Nə... Bizi deportasiya edin Ermənistana da. Sahil Babayev. Xahiş eləm. Ay Sahil Babayev. Nə ayırmışam mən sağ. Büyün nərba özünüzə qarşıdın. Utanın ölün yerə girin. Əlimizdə silah o akoplarda yatanda ardaydınız siz. İndi oldunuz nazir bu şıbalar. Birinci Qarabağ müharibəsində iştirak etmiş Qazi İrşad Quliyev 6 aydaki aylık müavinatının kəsilməsinə görə etirazını bildirib. Vətəndaş Gəncə şəhərində yaşayır, 3 övladı var. Deyir ki, məsələ ilə bağlı adiyyatı qurumları olan müraciətləri də cavabsız qalıb. Təfərrüatlar video reportajda. Qaraqlanan məndən kim oldu qardaş? Gəncə şəhərinin polis rəisləri oldu. Məndən maraqlanan, təəssüflər olsun ki, bunlar həkim deyil də. Məndən maraqlanan DTX-nın rəisi oldu. Ali canab bir insan. Allah hamısının köməyində olsun. Təəssüf ki, bunlar da heç bir reaksiya vermədi. Məndən adi qardaş heç kim maraqlanmır. Ümumiyyətcə heç maraqlanmaq belə fikirləri yoxdur. 6 aydır 3 oğul atasıyam, mənim pensiyamı kəsibdilər bunlar, 6 aydır bunlar mənə cavab vermirlər, məni süründürürlər. Ali Baş Komandan, Cənab Prezident, üzümü şəxsən mən sizə tut deyirəm, mənim ali deyiləsi elə bir məmur yoxdur da, mən görmürəm bunları, Allah şahiddir ki, buradan sözü sizə deyirəm, Ali Baş Komandan deyirəm, sizin yumruğunuzu altında getdik canımızı qoyduq, atanızın yumruğu altında. O vaxt Ulu Öndər liderimiz idi. Nə deyibdi onunla barabar? Yarı yolda general leytinant verdiniz. Hörmətli Hikmət Mirzəyev cənablarına. Qardaş, bizim haqqımız yoxdurmu ki o generalların stollarında? Bugün bizim səsimizə səs verən yoxdur. Mən bunu nə cür çatdırım? Mənim 500-600 dənə bildirişlərdir. Cənab Prezident, yazıram bunların hamısını sizə yazıram. Sizin seçdiyiniz məmurlarınıza yazıram. Vallahi billahi bunlarda şərəf və ləyaqət yoxdur. Şərəfli olanlar məni qəbul etdilər, zəng elədilər, çağırdılar. Qardaş, biz Sahil Babayevə nə eləmişik? Onu bir dənə bizə desinlər. Biz nə ayırdıq? Getdik orada Azərbaycanın bütövlüyünü qoruduq da 80% qardaş. Ahri nə elədik biz? Mən 3 oğul atasıyam. Mən bir pis oluram. Pis bir ata kimi mən yaşamaq istəmirəm artıq. Mənim balalarımın çörəyini əlindən alıbdır. Yazıram Müdafiə Nazirinə, yazır Niyazi Bayramova. Allah and olsun Niyazi Bayramovun işməkdən başqa vaxtı yoxdur bu adamın. Cənab Prezident, Mehriban xanım, sizə üzümü tutub deyirəm. Çıxırsınız videoya deyirsiniz, Qarabağ əlləri mənim qardaşlarımdır. Allaha and olsun mənim sözüm sizə gəlib çatmır. Sizin cibinizdə yoxdur telefon. Bir bacılıq eləyin də, nə olar? Həyat yoldaşınız Ali Baş Komandan deyir sizin. Siz də bir jest eləyin də, nə görünmüş sizə çarda, demirsiniz də o sözləri. Niyə də torpaqlar alındı? Əmr eləyin onda gəlsinlər, mənə atsınlar da, nə şax damarımdan. Belə kişilik olmur. Bu promo nakişilikdir bu. Bir belə əsker, mən 3 oğul böyüdürəm. 3 oğul. Bu bayrağın altında. 3 oğul. Özüm bu oğlanam. Mənim uşaqlarım nətər getsin döyüşsün. Mənim uşaqlarım fəxrlə böyüyür. Cəmiyyətə yararlı böyüyürlər. Mən nətər balalarımı başa salam. Onu bir madəyim, mən bilim də. Nə bunlar mənim sağlamlıq kağızımı vermirlər. Qarabağ qazisinin Ali Baş Komandan sizə deyirəm, işin nə gəzir korrupsiya mərkəzində? Korrupsiya aparıb mənim sənədlərimi araşdırır. Görən mən döyüşmüşəm ya döyüşməmişəm. Cənab general, üzümü sizə tuturam, Hikmət Mirzəyev. Bu fəxri fərmanı maniyə verdiniz siz? Hansı döyüşlərimə görə verdiniz? Erməninin üstündən keçirdim pekaplamiyyatdan ona görə. Bugün amma siz qorxusuz söz deməyə, niyə? Bu müdafiə naziri maniyə verdi bu fəxri fərmanı. Yaxşı döyüşlərimə görə. Bir məni əzirlər. Sizə belə sözlər deyirəm ki, bu gəlsin sizə çatsın. Bu şəkili maniyə verdilər. Mən niyə bu qazetə fəxri fərman? Balalarım onu götürüb fəxrlə danışır. Amma indi psikə-psikə danışır. Atalarına qoyulan hörmət budur. Belə olar. Qardaş, nə qədər bildiriş yazaq? Nə qədər? Bu məmurlarınız nəyə fikir verir? Deyirsiniz, islahatlar gedir. Allahın da olsun, heç nə getmir. Xahiş edirəm bir kişinin oğlu kimi.
Zəncəliyin o maskallarınıza gəlsinlər, canımız boğazımıza yığıb xəstə adamlarıq. Hər gün pastellərdə yatırıq sistemlər altında. Danışa da bilmirik, ağzımızın sözünü də deyə bilmirik. Soru üçün mənlə görün nə yiyirsiniz bu 6 ayda, nə əziyyətlər çəkdiniz, balalarım 8-də durur. 12-də yatır, yoxdurlar evdə. Anaları xəstə, böyük oğlum qan çaşmazlığından əziyyətlər çəkibdir. Büyük əziyyət çəkib bizdən ötürü. Mən nətər özümə bağlı deyim, deyim. Nə, bizi deportasiya edin Ermənistana da, nə, Sahil Babayev. Xahiş eləm, ay Sahil Babayev. Nə ayırmışam mən sağa. Büyük nərba özünüzə qarşıdın, utanın ölün yerə girin. Əlimizdə silah o akoplarda yatan dardaydınız siz. İndi oldunuz nazir, bışı balalar. Sizdən mən soru qaparmıram, sizin balalarınız nə yiyir, nə içir. Ömrü boyu alladıbsınız siz hamını. Bütün büdcələri talan eləyirsiniz. Gəncə şəhərində Elmar Vəliyev işini bəyənmirdi. Elmar Vəliyev getdi. Gəldi Niyazi Bayramov. Viran gününə qalıb kişi Gəncə. Mənim də balalarım gəzir burada. Mən bu şəhərdə doğulmuşam. Şəhərim üçün canımdan qanımdan keçmişəm. 18 yaşımda. Xüsusi təyinat düzəltdiyi yoldu yaşma Azərbaycanın ağ günə çıxartdı. Həmin əsgər olmuşam, onun yaş qurucu heyətinin biri olmuşam mən, əlimdə pekaplamiyot. Nə danışım mən ayrı sizə? Xahiş eləyirəm, Ali Başkomandan, seçdiyiniz məmurlara əmr eləyin. Bu əlillər qırılırlar. Namuslarından, qıriyyətlərindən danışamırlar, ailələrinin içində biabır olurlar. Gəlin məni tapın neçəsini, mənlə döyüşən uşaqları sizə göstərəcəm. Bir-bir hamısını. Ata bala evində bir-birinin yanında pisikir. And olsun Allaha. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.